Ermənistanın Rusiyadakı müvəqqəti işlər vəkili Rusiya Xarici İşlər Nazirliyinə çağırılıb. Bunu Nazirliyin rəsmi nümayəndəsi Mariya Zaxarova bugün keçirdiyi brifingdə bildirib. Qeyd edib ki, Rusiya rəhbərliyi diplomatları erməni xalqının təhlükəsizliyi üçün öz həyatlarını riskə atan, hətta qurban verən sülh məramlarının ünvanına adios nəşrlərin yayımladıqları erməni diplomatın diqqətinə çatdırılıb. Ermənistanın kütləvi informasiya vasitələrində, o cümlədən hakimiyyətin nəzarətində olan ictimai televiziyada Telegram kanallarında aparılan anti-Rusiya kampaniyasının qəbul edilməzliyi müvəqqəti işlər vəkilinin diqqətinə çatdırılıb. Əminəm ki, Ermənistan tərəfi söhbətin nədən getdiyini anlayır deyə Rusiya rəsmisi vurğulayır.